Dəyərli şair Qəzəlxan Hacgül qardaş Zülfüqarlı poeziyasından. Oxu, diqqətlə oxu, gör bir nələr yazıram. Gündüz gördüklərimi mən gecələr yazıram. Çox da hissə qapılıb heyrət etmə şeirimə. Mənbəyi həqdən gəlir, möcüzələr yazıram. Sözümə qarmaq taxıb gəzirəm hər kəlməni. Sübhü sabah eyləyib bəzən səhər yazıram. Özümdən asılı deyil, ruhum ehtiyacıdır. Gah sevincdən söz açıb, gah da ki qəhər yazıram. Zülfüqaram, Zülfüqaram, mümkünsə bağışla nöqsanımı. Xəstə, əldən düşmüşəm, bax bir təhər yazıram. Xəstə, əldən düşmüşəm, bax bir təhər yazıram.